Salam hörmətli izləyicilər. Yeni bir mənzil çəkməyə gəlmişik. Avpak Yaşayış kompleksində yerləşir. 2 otaqlı mənzildir. Mənzil Avpak Yaşayış kompleksində yerləşir. 11 mərtəbə yeni tikilmiş binanın 6-cı mərtəbəsində yerləşir. Hazır dəhlizini təqdim edirəm sizə. Burada mənzilin giriş qapısı yerləşir. Girişdən sol tərəfdə sanitar qovşaqdır. Mənzil şəxsi istifadə üçün təmir olunub. Gördüyünüz bütün əşyalarla birlikdə satılır. Mənzilin ümumi sahəsi 63 kvadrat metrdir. Bura mənzilin qonaq otağıdır. Qarşısında balkonu var, bağlanılıb. Tam yaşayışlı binada yerləşir. Qaz, su, işıq fasiləsizdir. İşlək lifti var. Geniş həyət yanı sahəsi mövcuddur. Burada mənzilin mətbəxi yerləşir. Bura isə mənzilin yataq otağıdır. Sənədi imtikaya məxsus müqavilədir. Qiymət açıqlama bölməsində qeyd ediləcək. Ətraflı məlumat əldə etmək istəsəz, qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.